Ay, yox, day. Cibə daş qoyur. Sənin mən bir dəfə o bir üzüm görmüşəm. Kalan üzüm var. Kalandır, belə istəyir. Yəni, açıq deyirəm də. Mən səni sakit bilirdim. Sonra səndən bir üz gördüm. Bir üz gördüm. Üzlər görməsin. İstəyən olsa var üzlər. Çoxdur, hə. Yaxşı, təzələri var. İndi bu təzə cəmatın dilinə söz salmışsan. Cəmat arvadından maşın aldığı halda... Kurorta göndərdiyi halda qalxdın, dedin ki, arvadın yeri evdir. Allah arvadı evə yaradıb. Bu millətlə neynədir? Mən elə bir mənalı olaraq deməmişəm. O bir mikrofonu. Həmin fikrin, mikrofonun var. Həmin fikrində qalırsan, yoxsa yox? Yəni sənə... Yox, mən ümumiyyətlə özümə aid olaraq demişəm ki, mən qadına icazə vermərəm maşın sürməyə. Cəmat eşitmir, biraz səsli danışır. Eşitmək, durun qısqıda. Mən şəxsən özümə aid olaraq demişəm, yəni bir mənalı olaraq deməmişəm. Deyərdin ki, mənim arvadımı Allah mənə verib ki, evdə otursun. Sən dedin ki, Allah adamı arvadı yaradıb evdə otursun. Ümumiyyətlə, Həzrəti Peyğəmbərimiz buyurur ki, qadının Allaha ən yaxın olan vaxtı evdə olan vaxtıdır. Qadın öz evinin həm... Peyğəmbərimizin buyurduğu hər şey eləyirsən, nokta? Hər şey bacardıqca çox şey eləyirəm. Yaxşı. Sənin xanımın evdardır, belə başa düşdüm. Salamlayırıq, öpürük onu. Var olsun. Allah ona can sağlığı versin. Həmişə belə sənətkar qulluğunda dursun. Amma mən qadın olaraq səninlə razı deyiləm. Yox, siz razı olmaya bilərsiniz. Mən sizə nə deyə bilərəm ki? Başqa kimlərlə razı olur? Yəni, başqa səbəblər də var orada ki, qeyri-peşəkar sürücü olurlar, qəza şəraiti yaradırlar. Biz bu baxımdan demişik ki, yaxşı olur. Az mı kişilər qəza yaradır? Ancaq qadınlar da bu qəza yaradır. Qadınlar çox yaradır. Qadınlar üstünlüyü təşkil edir. Oxtanın sözündə həqiqət var. Ancaq mən öz subyektiv fikrimi deyirəm. Buyur. Qadının maşın sürməyində məncə belə bir eyib yoxdur. Niyə? Niyə? Yəni, qadın maşın sürməyi bilməlidir. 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 Nəyə görə? Mən öz şəxsi nöqtəyi nəzərimdən deyirəm. Məsələn, tutaq, uzaq bir yol yeysən. Məsələn, Qazaxa. Ailə ilə gedirsən Qazaxa, yolda özü pis hiss elədin. Elə bir yerdəsən ki, ailə uşaq maşındadır, bayırda da bir 5 dərəcə maroz, qar. Özü pis hiss eləyirsən, insan da hər addımda insan bir dəqiqədə sonra sığortalanmayıb ki, nə olacaq? Sən əgər belə ən aşağısı bir... 5 kilometr, 10 kilometr sürə bilər qadın. Sən sözündən belə çıxır ki, qadınlar kişi işlərinin hamısını, kişilər də qadın işlərinin hamısını bacarmalıdır ki, yarı yolda qalanda bir-birini damlamaq alasın. Əlbəttə, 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 bəli, bəli, qadın da evdə, üzü istəyirəm, qadın da evdə xəstələnə bilər. Qadının evdə xəstələnsə, kişi olaraq, səmimi sual verəm, heç yerə yozmayacaq. Qadının evdə xəstələnsə, kişi olaraq uşaqlarının yeməyini pişirib, paltarını yuyub, həmin vəziyyətdən xanımın ayıqa qalxana qədər həmin vəziyyətdən onu çıxara bilərsən? Borcumuzdur. Təşəkkür edirəm. Bravo!